Salam əziz uşaqlar, sizdənəm Əbəlfəz ağanın hikayəsini danışacağım. Bir gün o gedib su gətirməyə çoxlu-çoxlu su gətirib. Amma bir dəfə də gedib gətirəndə da gətirəməyib. Gedib əlinə suyu götürüm və töküm yenə suya. Su qabını doldurum, yola düşməyə başladım. Və pis adamlar onu dairəyə aldılar. Və o qaçaraq belə onların yanından keçdi. Sonra yenə dairəyə aldılar onu. Sonra o yenə qaçaraq keçdi. Sonra başladılar döyüşməyə. Sonra biraz keçdi, onun bir qolunu kəsdilər. O, suyu dişləri ilə daraq qılıncı əlinə aldı və döyüşməyə başladı. Ondan sonra o bir pis adam onun qolunu kəsəndə, o biri qolunu kəsəndə onu itəliyib qaçmaya başladı. Sonra pis adamlar onu lənci sarıyıb oradan oxatdılar. Ağzındakı suya dəydi, su yerə töküldü, ona dəydi və şəhid oldu.